Salam. Prezident İlham Əliyev Əmək Məcəlləsində və Vergi Məcəlləsində dəyişiklik edilməsi haqqında qanunları təsdiqləyib. Dəyişikliyə əsasən Azərbaycanda vətən müharibəsi qəhrəmanları gəlir vergisindən azad edilib. Bu mövzuda müsahibim ehtiyatda olan polkovnik, hərbi ekspert Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətinizə görə. Gəlir vergisindən azad edilmiş şəxslərin siyasında vətən müharibəsi qəhrəmanları da əlavə olunub və qeyd etmək istəyirəm xüsusilə ki, bu qanunun hazırlanmasında siz zabitlərin, hərbiçilərin də çox böyük rolu var, təkliflər irəli sürmüsünüz və istərdim ki, elə ilk bunu haqqında danışaq, biraz bizim üçün açıqlayardınız. Bəli, başdan qeyd eləmək istəyirəm ki, Nərə xanım, yəni bizim hörmətli tamaşaçılar bir şeyi dəqiq bilsinlər ki, bu sırf vətən müharibəsi qəhrəmanlarına aid olan, yəni müddəadır. Bizim vətən müharibəsi iştirakçılarının sayı kifayət qədər çoxdur. Bəli. Yəni onların da fəaliyyəti ilə bağlı bəzi imtiyazlar, güzəştlər nəzərdə tutulur. Bəziləri artıq qəbul olunub, amma bəziləri isə bu yaxın aylar ərzində düşünürəm ki, 2021-ci il və növbəti müddətdə qəbul olunacaq. Amma bu sırf vətən müharibəsi qəhrəmanlarına aid olandır. Necə ki, siz qeyd elədiniz, Əmək və Vergi Məcəlləsində artıq bu öz əksini tapıb və ölkə başçısı da Ali Başkomandan bu sənədi imzalayıb. Bütün gəlir vergilərindən onlar azaddırlar. Yəni bu dövlətin və hökumətin öz müdafiəçilərinə çox böyük diqqəti və qayğısıdır. Yəni bizim ötən ilki vətən savaşında bizim igid oğullarımız, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimiz çox böyük qəhrəmanlıq, fədakarlıq göstərdi. Və bundan irəli gələrək ölkə rəhbərliyi də silahlı qüvvələrin və Azərbaycan ordusunun rəhbərliyinə göstəriş verdi ki, bu qəhrəmanlığın müqabilində Azərbaycan xalqının öz oğullarına diqqətini özündə əks etdirən sənədlər qəbul olmalıdır. Siz də bayağı qeyd elədiniz. Mənim özüm də yəni bir neçə ay bundan əvvəl hərbi qulluqçuların status haqqında yeni qanun və digər, yəni haqqında danışılan qanunlarla bağlı müzakirələrdə aktiv iştirak elədi və həmin sənədləri də, təkliflərimizi də müvafiq qurumlara təqdim etdik və artıq sənədlərin bir qismi qəbul olunub, bir qismi də müzakirələr olacaq. Bilirsiniz ki, bizim hörmətli Milli Məclisin deputatları artıq tətilə çıxıblar. Tətildən qayıdandan sonra komitələrdə və plenar iclaslarda bu məsələlər müzakirə olunacaq. Heç kim tələsməsin, hamısı yəni öz layiq olduğu qiyməti alacaq. Əlbəttə ki, bu elə vergilərlə yekunlaşmayacaq. Digər imtiyazlar da nəzərdə tutulur. İctimai nəqliyyatla bağlı bilirsiniz ki, elə sizin televiziyanın studiyalarından da bizim hörmətli millət vəkilləri, ictimaiyyət nümayəndələri bir neçə təkliflər irəli sürüblər. O təklifləri də düşünürəm ki, yaxın zamanlarda dəyərləndiriləcək. Əlbəttə ki, bu onların doğal halal haqqıdır. Biz bilirik ki, yəni dövlət onların hər birinin qəhrəmanlığını ən yüksək səviyyədə mükafatlandıracaq. Elə Silahlı Qüvvələr günü ərəfəsində 80 minə yaxın əskər və zabitimizin orden və medallarla təltif olunması da dövlətin öz müdafiəçilərinə diqqətin, qayğısının təzahürü idi. İndi vergi məcəlləsində digər müddəalar da hazırlanır. Yəni burada təkcə qəhrəmanlarımızla bağlı deyil, ümumiyyətlə müharibə iştirakçıları, yəni o müharibədə aktiv fazada iştirak edənlərin yəni siyahısı Müdafiə Nazirliyi, Dövlət Sərhəd Xidməti, Daxili Qoşunlar, ümumiyyətlə yəni güc strukturlarının müvafiq rəhbərləri tərəfindən yəni o siyahlar dəqiqləşdiriləcək və onlar təqdim olunacaq və daha çox, yəni ağırlıq yükü daşıyan hərbi qulluqçular, ümumiyyətlə və vətən müharibəsi iştirakçıları üçün də müəyyən imtiyazlar nəzərdə tutulacaq. Hansı imtiyazlar? Hansına daha çox ehtiyac var və ən qısa zamanda? Bilirsiniz, Ənar xanım, ən çox yəni insan can atdığı bu mənzil məsələsidir də. Bilirsiniz, həyatı boyu yaşayır. Evim olsun, eşiyim olsun, ailəm olsun. Bəli. Əlbəttə ki, bu mənzil məsələsidir. Burada deməli, güzəşli kreditlərdir, o cümlədən torpaq sahələridir. İndi şükürlər olsun, işğaldan azad olunmuş ərazilərimiz var. O işğaldan azad olunmuş ərazilərdə kifayət qədər biz həm yerli, yəni əhali, həm də ki, kim ki Azərbaycan vətəndaşı o ərazilərdə yaşamaq istəyəcək, yəni o çox rahat şəkildə yəni özünə
seçim edə bilər və sözsüz ki, dövlət və hökumət onun torpaq sahəsi ilə, mənzil şəraitinin yaxşılaşdırılması ilə sözsüz ki, yəni məşğul olacaq və buna dəstək olacaq. Yəni zaten indiyə qədər də yəni bu istiqamətdə xeyli addımlar atılıb. Bilirsiniz ki, bizdə Bakının Sabunçu rayonu ərazisində, Ramanı qəsəbəsində demək olar ki, hər ay, son aylar daha da aktivləşib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə müharibə veteranlarıdır, şəhid ailələridir, əlillərdir. Ümumiyyətlə, yəni qazilərlə bağlı mənzil şəraitinin yaxşılaşdırılmasıdır, torpaq sahələridir. İndi bundan əvvəl aktiv şəkildə avtomobillərin, yəni bizim Neftçalada istehsal olunan birgə, yəni Azərbaycan İran İslam Respublikası ilə bir yerdə istehsal elədiyi, yəni avtomobillər deməli Xəzər markalı idi, Asamantlarıdır. Yəni o avtomobillərin də həmin müharibə iştirakçılarına verilməsidir. Ən əsası isə dövlət tərəfindən, yəni bilirsiniz ki, onlar xaricdə ən müasir texnologiyalarla təchiz olunmuş protezlərdir. Sonra onların müalicəsidir. Bilirsiniz, bunlar çox ağır travma almış şəxslərdir. Yəni, fiziki travması öz yerində. Yəni, bunların bu vətən savaşında yağı düşmənlə müharibədə çox böyük psixoloji sarsıntılar keçiriblər. Yəni, onların psixoloji reabilitasiyasıdır, onların normal həyata qayıdışlarıdır. Elə bu yaxınlarda bilirsiniz ki, elə Real Televiziyasının efirlərindən də biz o xəbərləri eşitmişik ki, bizim qəhrəman vətən müharibəsi iştirakçılarının, o cümlədən qəhrəmanların övladları qaliblər düşərgəsində istirahat edirlər. Çox qürur verici bir mənzərədir ki, dövlət onun müdafiəsi və təhlükəsizliyi üçün canını fəda etmiş oğullarının övladlarını, ailə üzvlərini də unutmur. Cənab Prezidentin, Ali Başkomandamın imzaladığı bu vergilər və əmək məcəlləsindəki dəyişikliklərin davamı yenə olacaq. Yəni, hal-hazırki məqamda mən hesab edirəm ki, bu əlbəttə ki, vətən müharibəsi qəhrəmanlarına ilk növbədə, çünki onlar doğrudan da həm adlarındakı, həm də statuslarına uyğun olaraq qəhrəman olduqlarına görə, yəni dövlətimiz onları, yəni bu ilkin olaraq hələlik bu mükafatla mükafatlandırır. Bunun özü də bir mükafatdır, çünki bunlar öz canı və qanı hesabına, düzdür, onların dünyadan köçənləri də oldu, Allah qəni-qəni rəhmət eləsin, həm vətən müharibəsi qəhrəmanlarına, amma bugünləri həyatda olub, həm hərbi xidmətdə olan, şərəflə xidməti borcunu yerinə yetirən, o cümlədə mülki həyatda olan insanlarımız da var. Yəni, bu proses davamlı olacaq. Yəni, davamlı ona görə deyirəm ki, indi sənədlər toplanılır, müvafiq güc strukturları, o cümlədən icra strukturları müvafiq sənədləri hazırlayırlar. Bundan sonra da həm aidiyyəti qurumların o yaranma günlərində, o cümlədən ölkəmizin önəmli milli bayramlarında, tarixi günlərimizdə onların mükafatları mütləq mənada yəni onlara çatdırılacaq. Üzər müəllim, dediniz ki, yeni qanun hazırlanıb, Milli Məclisə təqdim olunub və təbii ki, Milli Məclis millət vəkillərinin məzuniyyəti bitdikdən sonra bu işlərə baxılacaq. Təbii ki, burada da yeni bir təkliflər var, qaydalar var. Birinci dərəcəli ailə üzvləri, digər qohumlar, yəni bu mövzuda da o təkliflərin içərisində yer alan bir bənd varmı? Mütləq mənada. Çünki bu, bilirsiniz, bu doğrudan çox vacib bir məsələdir. Tamamilə haqlısınız. Mən sizin o fikirlərinizə qatılıram və bugün cəmiyyətdə mütləq mənada, yəni həmin o sizin dediyiniz, yəni birinci dərəcəli ailə üzvü, həyat yoldaşıdır, övladlarıdır. Mən demirəm, ata-ana, yəni ikinci dərəcəlidir, amma bir bölgü aparılmalıdır da, bəli. Əlbəttə. Biz ata-anada da, atanın da, ananın da yəni əziyyətini heç vaxt itirməmişik, itirmirik. Amma birinci dərəcəli ailə üzvləri var. Yəni, bunu da hər kəs olduğu kimi qəbul etməlidir. Bəzən olur ki, görürsünüz ki, xırda anlaşılmamazlıqlar olur. Təbii, amma qanun olarsa artıq burada hər kəs anlayar ki... Artıq hər şey qanunla tənzimlənəcək. Zatən bizim qanunlar, bilirsiniz, təkmilləşə-təkmilləşə gedir. Yəni, qanunlar da yerində durmur. Yəni, 90-cı illərdə sizin yaxşı yadınıza gəlir, 2000-ci illərdə olan qanunlar artıq 2021-ci ildə tamam təkmilləşdirilmiş, müasirləşdirilmiş, zamanın tələblərinə uyğun olaraq. Yəni, bizim həyatımız da yerində durmur. Yəni, 20-ci əsrdə
belə deyək də, ehtiyac meyarı var idisi, artıq 21-ci əsrdə tamam fərqli ehtiyac meyarı var. Ona görə də yəni, bu imzalanmış sənədin də əhəmiyyəti ondan ibarətdir ki, həm vətən müharibəsi qəhrəmanlarının o vətən qarşısındakı şüşü cəhayətinə bir dövlətin, hökumətin qayğısını təcəssüm etdirmək, eyni zamanda da digərlərinə, həm də bizim gənc nəsil hansılar ki, böyüyürlər. Onlar da bu hərbi vətənpərvərlik ruhunun daha da yuxarı səviyyədə tərbiyə olunması, yetkinləşməsi üçün, onların formalaşması üçün onlar hamısı çox önəmlidir. Hər bir dövlət yəni öz qəhrəmanlarını həm cəmiyyətin o sayılıb seçilən təbəqəsi sırasında. Təbii ki, onlar da baş verən bütün sərəncamlarda, qaydalarda, təkliflərdə haqq ədalətin olduğunu görürlər və bundan da ruhlanırlar. Tamamilə haqlısınız, Elnar xanım. Onu da qeyd edeyim ki, ümumiyyətlə, yəni bizim bu vətən müharibəsi savaşında bilirsiniz ki, imzalanan sənəcamlar arasında bax, dünən də bizim iyul deməli, Tovuz hadisələri haqqında biz geniş danışdıq. 2020-ci ilin iyulunda qəhrəmanlıq göstərən bizim iyidlərimiz, bizim generallarımız, polkovnik, mayor və digər əsker və zabitlərimiz. Yəni onlar 2021-ci ildə, yəni yaxın tariximizdə, yaxın aylarda mükafatlandırıldılar. Mən yenə də demək istəyirəm ki, bu proses davamlıdır. Heç kim narahat olmasın, Azərbaycan dövləti öz müdafiəçilərini heç vaxt diqqətdən kənar saxlamayacaq. Bu zaten yenə də bu düzdür, məsələnin maddi tərəfidir. Amma bunun daha çox mənəvi tərəfi var. Dövlət də üzərinə düşəni edir, hökumətimiz də lazım olan qərarları qəbul edir. Mən yenə də deyirəm ki, xeyli görüləsi işlər var. Bunu hökumət və dövlət rəsmiləri də gözəl bilirlər. Təkliflər gəlir. Elə sizin verdiyiniz fürsətdən istifadə edib, Elnar xanım, bir təklifimi də yəni buradan səsləndirmək istəyirəm ki, bizdə xeyli hər bir yönümlü qeyri-hökumət təşkilatları var. Mən çox istərdim ki, hər bir yönümlü qeyri-hökumət təşkilatları təkcə sosial şəbəkə üzərində deyil, öz təkliflərini müvafiq həm Milli Məclisin komitələrinə təqdim eləsinlər, həm Nazirlər Kabinetinin müvafiq şöbələrinə təqdim eləsinlər. Yəni, bütün bu təkliflər orada dəyərləndirilir və ondan sonra isə bu qanunvericilik formasında öz əksini tapır. Mən yenə də fürsətdən istifadə edib, ümumiyyətlə, yəni, bu diqqətə və qayğıya görə hər kəsə təşəkkür eləmək istəyirəm. Yəni, bir vətəndaş olaraq, bir ordu mənsubu olaraq. Çünki bunlar önəmlidirlər, vacibdir. Siz də bir qədər bundan əvvəl qeyd elədiniz ki, bizim ümumiyyətlə, yəni böyüməkdə olan gənc nəslin formalaşması, yüksək mənəvi dəyərlərlə tərbiyələnməsində, yəni bunlar hamısı önəmli rol oynayırlar və biz bunu ümumiyyətlə geniş təbliğ eləməliyik. Bu bizim yaxın qürur verici tariximizdir, şərəf tariximizdir. Ona görə də dövlət də, hökumət də öz müdafiəçiləri qarşısında borclu qalmayacaq. Yəni, belə rəmzi, belə lori dildə desək, hər kəs öz layiq olduğu qiyməti alacaq. Bu istər orden medal şəklində olsun, istər digər imtiyazlar şəklində olsun. Bir sözlə, yəni məlumatım var ki, indi bayaqlar siz də onu qeyd elədiniz, təvəzzükarlıqdan uzaq da olsa, yəni həmin o qanunvericilik aktlarının hazırlanmasında biz də öz tövbəmizi, yəni zabitlər olaraq, yəni ordu mənsubları, silahlı qüvvələrin nümayəndələri olaraq müəyyən təklifləri vermişik və sağ olsunlar ki, həmin o təkliflər dəyərləndirilib və bayaq siz də qeyd elədiniz, ailə üzvləri, burada birinci dərəcəli ailə üzvləri, o cümlədən ata, ana, yaxın qohumların hamısı nəzərdə tutulur. Ümumiyyətlə, yəni bu vətən savaşında, ümumiyyətlə vətən müdafiəçilərinin hər birinin əməyi, zəhməti qanunvericiliyi də öz əksini tapacaqdır. Buna heç kimin də narahatçılığı olmasın. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun və qeyd etmək istəyirəm ki, Prezident İlham Əliyev Əmək Məcələsində və Vergi Məcələsində dəyişiklik edilməsi haqqında qanunları təsdiqləyib. Dəyişikliyə əsasən isə Azərbaycan Vətən Müharibəsi qəhrəmanları gəlir vergisindən azad edilib və xüsusilə qeyd etmək istəyirik ki, bu Vətən Müharibəsində iştirakçılara aid deyil, sırf Vətən Müharibəsi qəhrəmanlarına aiddir. Təbii ki, Vətən Müharibəsi iştirakçıları eyni zamanda Vətən Müharibəsi qəhrəmanları ilə bağlı bir çox təkliflər irəli sürülür və təbii ki, bütün bu təkliflərə baxılacaq və ən uyğunları yenidən təsdiqlənəcək. Təşəkkür edirəm izlədiyiniz üçün. Qeyd etmək istəyirəm ki, bu mövzuda studiyada müsahibim ehtiyatda olan polkovnik, hərbi ekspert Üzeyir Cəfərov idi. Sağ olun, realı izləməyə davam edin.